ABŞ Kongresinin Nümayəndələr Palatasının nümayəndə heyəti martın 29-unda Ankara'ya səfər eləyəcək və Türkiyənin Milli Müdafiə Nazirliyində danışıqlar aparacaq. RTV Azərtaş istinadən xəbər verir ki, Milli Müdafiə Naziri Yaşar Gülər Amerika nümayəndə heyətini qəbul eləyəcək. Danışıqların gündəliyində Türkiyə Hərbi Hava Qüvvələrinin F-16 hərbi təyyarələri parkının tədarükü və modernləşdirilməsi yer alıb. Bundan əlavə, Suriyadakı vəziyyətin müzakirə olunması planlaşdırılır. Burada ABŞ Ankaranın iddia elədiyinə görə Türkiyənin tənqidinə zid olaraq YPG terror təşkilatına dəstək verməyə davam edir. Türkiyə tərəfi ABŞ Kongresinin gündəliyində duran silah tədarükü layihələri fonunda Ankaranın milli təhlükəsizlik sahəsində prioritetlərini Vaşinqtonun diqqətinə çatdırmağı planlaşdırır deyə Türkiyə Müdafiə Nazirliyinin məlumatında qeyd olunub.